Türkiyənin vasitəçiliyi ilə keçirilən İstanbul danışıqları beynəlxalq ictimaiyyət tərəfindən Rusiya-Ukrayna münaqişəsində gərginliyin azaldılmasına yönəlmiş mühüm diplomatik təşəbbüs kimi dəyərləndirilsə də, bu görüşlərin rəsmi Moskva üçün tamamilə nəticəsiz qalması inandırıcı deyil. Rusiya nümayəndələrinin müzakirə masasını yarımçıq tərk etməsi həm də strateji bir mesaj idi. Kreml görüşün sonunda Ukraynanı yeni ərazilərin işğalı ilə açıq şəkildə hədələməklə həm danışıqların gələcəyində kölgə saldı, həm də sülh təşəbbüslərinə maraqlı olmadığını bir daha göstərdi. Moskvanın sülh sazişindən və atəşkəs mexanizmlərindən yayınması həm regionda sabitliyə, həm də qlobal təhlükəsizlik arxitekturasına birbaşa təhdid yaradır. Belə bir şəraitdə ABŞ və Qərb ölkələrinin Rusiyaya qarşı daha sərt mövqe tutacağı və yeni hərbi siyasi ittifaqların formalaşmasına yönəlmiş səylərin güclənəcəyi gözlənilir. Qərbin artan hərbi yardımı, siyasi təcrid strategiyası və iqtisadi sanksiyaları məhz Kremlin barışmaz mövqeyinə cavab olaraq meydana gəlir və bu qarşıdurmanı daha da dərinləşdirə bilər. Belə bir kontekstdə Ukrayna ətrafında formalaşan siyasi mənzərə daha da mürəkkəbləşib və böhran artıq kəskin gərginlik mərhələsinə keçib. Sülh sazişinin yaxın vaxtlarda imzalanacağı və ya atəşkəsin elan olunacağı ilə bağlı gözləntilər azalır. Prosesi pozan əsas tərəfin Rusiya olduğu artıq beynəlxalq ictimaiyyət və diplomatik müşahidəçilər tərəfindən açıq şəkildə təsdiqlənir. Kremlin davranışları Moskva ilə Kiyev arasında istənilən mümkün anlaşmanı təhlükə altına atır. Bu isə onu göstərir ki, Rusiya rəhbərliyinin sülhə hazırıq bəyanatları əslində beynəlxalq təzyiqləri azaltmaq, vaxt qazanmaq və hərbi mövqelərini möhkəmləndirmək məqsədi daşıyan siyasi manipulyasiyadır.